أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Həqiqətən biz Nuhu öz qövmünə göndərdik və dedik, sən öz qövmünü onlara ağrılı-acılı bir əzab gəlməmişdən əvvəl xəbərdar et. O dedi, ey qövmüm, şübhəsiz ki, mən sizi aydın bir tərzdə xəbərdar edənəm. Allaha ibadət edin, ondan qorxun və mənə itaət edin. Belə etsəniz, O sizin günahlarınızdan keçər və sizə müəyyən vaxta dək möhlət verər. Həqiqətən, Allahın müəyyən etdiyi vaxt gəlib çatdıqda əsla təxirə salınmaz. Kaş biləydiniz. O deyir, ey Rəbbim, mən xalqımı gecə də, gündüz də dəvət etdim. Amma dəvətim onların haqdan qaçmalarını daha da artırdı. Sən onları bağışlayasan deyə, mən hər dəfə onları imana dəvət etdikdə, onlar barmaqlarını qulaqlarına tıxıyır, paltarlarına bürünür, küfürlərində israr edir və ötkəm-ötkəm təkəbbürlənirdilər. Sonra mən onları aşkarcasına dəvət etdim. Sonra mən onlara həm uca səslə, həm də gizlicə bildirib dedim, Rəbbinizdən bağışlanmanızı diliyin. Həqiqətən O çox bağışlayandır. O sizin üzərinizə bol-bol yağış göndərər. Var dövlət və oğul uşaqla sizin imdadınıza çatar. Sizin üçün bağlar salar və çaylar yaradar. Necə olub ki, siz Allahın böyüklüyünü layiqincə uca tutmursunuz? Axı O sizi mərhələlərlə yarattı. Məyər Allahın 7 göyü təbəqə-təbəqə necə yarattığını görmürsünüz? Ayı bir nur, günəşi də çıraq etmişdir. Allah sizi torpaqdan bir bitki kimi bitirmişdir. Sonra O sizi ora qaytaracaq və yenidən çıxardacaqdır. Allah yeri sizin üçün xalı təki döşədi. Belə etdi ki, orada geniş yollarla hərəkət edəsiniz. Nuh dedi, ey Rəbbim, onlar mənə asi oldular və var dövləti, övladı özünə zərərdən başqa bir şey artırmayan bir adama tabi oldular. Onlar mənə qarşı böyük bir hilə işlətdilər və özlərinə tabi olanlara dedilər, öz məbudlarınızı tərk etməyin. Vəddi, Subai, Yağusu, Yağugu və Nəsri tərk etməyin. Artıq onlar çoxlarını azdırmışlar. Sən də zalimlara azğınlıqdan başqa bir şey artırma. Onlar öz günahlarına görə suya qərq edildilər və oda atıldılar. Onlar özlərinə Allahdan savayı köməkçilər tapmadılar. Nuh dedi, ey Rəbbim, kafirlərdən yeryüzündə bir nəfəri belə sağ qoyma. Əgər sən onları sağ qoysan, onlar qullarını azdıracaq və yalnız günahkar, kafir övladlar doğub törədəcəklər. Ey Rəbbim, məni, valideynlərimi, evimə mömin kimi daxil olanları və bütün mömin kişi və qadınları bağışla, zülmkarların isə ancaq həlakını artır.